Bir de salam dostlar. Sizi hoş gördük. Her birinizi hoş gördük. Bu bizim xudmani olan əkdiyimiz arpa fəsildir. Xudmani yerdə heyvanlar otlayır. Bizdə də qala cinsə üstünlük vermişik. İnşallah düz aralarında biraz qarşılıq olanlar var. Tədricə sırf qalanın belə deyək sırf qala saxlayacağıq Allahın izniylə. Və sizdən yenə də dəstək istəyirəm. Yəni, kanalımıza abunə olun ki, biz də daimi çəkilişlər aparaq. Hər bir mövzuya toxunaq. Quşçuluq olsun, toyuqçuluq olsun, maldarlıq olsun, doxsançılıq fərqi yoxdur. İnşallah ki, çalışacaq ki, hər bir kəsə öz zövqünə uyğun çəkilişlər edək. Hal-hazırda bizdə gördüyünüz kimi bu arpa fəsilində Bakıda bacardığımızı elədik, əkdik ki, heyvanlar burada otlaya bilsin. Hər birinizə mən də təşəkkür bildirirəm. Çox sağ olun. Bizim Facebook qrupunda aktivliyi göstərirsiniz hər bir barədə. Təşəkkürümü bildirirəm sizə. Sizdən də bir Facebook-un rəhbəri kimi, administrator kimi, qrupun administrator kimi sizdən dəstək gözləyirəm. Bizim kanalımız da var, YouTube kanal. Sadəcə YouTube kanala abunə olasınız və inşallah gələcəkdə daha gözəl çəkilişlər, gözəl videolar, hər bir heyvandarlıqla bağlı yaşanan problemlərin çözülməsi, hər bir şeyə çalışacaq, toxunaq inşallah. Bir də sizə təşəkkürümü bildirirəm ayrı-ayrılıqda. Allah hər birinizə razı olsun. Sağ olun.